Yol hərəkətinin təhlükəsizliyinin təmin edilməsi istiqamətində görülən tədbirlər ölkədə nəqliyyat sisteminin təhlükəsiz və fasiləsiz fəaliyyətinə mühüm töhfə verir. Bu sahədə polis əməkdaşları sürücülərin və piyadaların təhlükəsizliyinin qorunması, yol nəqliyyat hadisələrinin qarşısının alınması və qanunvericiliyin tələblərinə əməl olunmasına nəzarəti fasiləsiz şəkildə həyata keçirirlər. Bir xəbər media xatırladır ki, yol patrul xidmət əməkdaşları nəqliyyatın intensiv olduğu magistral və şəhər yollarında xidmət apararaq sürət həddinin aşılması, sərxoş vəziyyətdə avtomobil idarə edilməsi, təhlükəsizlik kəmərindən istifadə olunmaması və digər qayda pozuntularına qarşı mütəmadi profilaktik tədbirlər görürlər. Mütəxəssislər bildirirlər ki, yol hərəkəti qaydalarına riayət olunması təkcə inzibati məsuliyyətdən yayınmaq deyil, həm də insanların həyat və sağlamlığının qorunması deməkdir. Yol hərəkəti iştirakçılarının məsuliyyətli davranışı, qarşılıqlı hörmət və diqqət təhlükəsiz yol mühitinin formalaşmasında əsas amillərdən hesab olunur. Yol təhlükəsizliyinin təmin olunması istiqamətində aparılan maarifləndirmə tədbirləri və nəzarət mexanizmləri gələcəkdə yol nəqliyyat hadisələrinin sayının azalmasına və cəmiyyətdə təhlükəsiz hərəkət mədəniyyətinin daha da inkişafına xidmət edir.